Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 19 Ağustos 2023 yılın astroloji prognozlarını söyleyeceğim. Bugün farklı bir gündü, garibə bir gündü. Ne kadar o planetar quruluşu nəzərdən keçirdim. Belə bir həm mistik gündü, həm bir dünya insanlarını yaxşı mənada şoka salan, yaxud da pis mənada şoka salan, yəni az qala hansısa hadisələr dünyadakı hər bir insanın ovqatına bu və ya digər formada təsir edəcək. Uzaq olsun, bu böyük bir zəlzələ də ola bilər, bu böyük yanğın da ola bilər, bu nüvə silahının atılması da ola bilər. Mən bunların hamısını təkzib eləyirəm, yəni o böyük miqyasda nəsə olacağını düşünmürəm. Yaxud da Ümumdünya Səhiyyə Təşkilatı yenə bir oyun qurub, qəfildən deyə bilər ki, tutaq ki, sentyabrın birindən yenə də qapanmalara başlayın. Yəni, hər kəsə təsir edir. Yəni, bu mənfi tərəflərdən, müsbət tərəfdə ola bilər ki, bəli, dünyada bütün internetlər pulsuz olacaq. Çünki buna çalışan insanlar var, bir-bir aradan götürürlər, mani olurlar, sıxıntıya məruz qoyurlar, məhkəmə işi qaldırırlar. Halbuki heç olmasa bu dünya insanlarına, bu yazıq sıravi insanlara nəsə pulsuz olsun. Yoxsa bizdəki kimi Milli Məclisdə özlərin boğazlarını cırırlar ki, dünyada ən ucuz taksi Azərbaycandadır, Bakıdadır, onu gərək bahalaşdıraq. Niyə? Çünki insanlar biraz əziyyət çəksin. Biraz rahat Bakı kəndlərinə 1 manata taksi ilə gəlirdi şəhərə. Yox, bu olmaz. İnsanlar onda rahatlanıraq, rahat gəlir. Taksi ilə niyə gedir insan? İlk növbədə tez çatsın, sonra rahat çatsın. Bəzən rahatlıq olmur taksidə, amma bilirsən ki, ən azı tez çatacaq, avtobusdan tez çatacaq. Bax, bunun qarşısını alan hallar eləyirlər, amma bunun əksini düşünənlər də var. Amma yaxşı xeyirxalıq eləyənlər çox azdır. Təəssüf ki, mən bir video bu yaxınlarda canlı yaymaq, heyif ki, baxmırsınız, çox cüzi baxır, büştərə baxanların heç 1% baxmır. Orada da hər kəs para peşində, hamı para peşində. Bax, belə bir başlıqda video var idi. Gördüm ki, o tanıdığımız millət, vətən, xalq, Turan deyənlə böyük əksəriyyət elə ancaq pul qazanmaq, nə bilim, biznes qurmaq onu fikirləşir. İmkan olanda arada qışqırır Turanı belə eləməliyik, Güney Azərbaycan birləşməlidir, Urmuya görür, quruyur filan. Amma görsən ki, sözün əsr mənasında belədir, belədir. Onlar daha çox para peşindədir, zənginlik istiqamətində getməyə çalışırlar. Amma yaxşı insanlar da az deyil. Bilmirəm, dünya üçün bugün nələrsə ola bilər. Bəlkə elə Ukrayna-Rusiya müharibəsi dayandı, bəlkə düzdür, inanmıram, amma Azərbaycandan Ermənistan sülh müqaviləsi yarada bilər. Bəlkə Urmiya gölünə çayları nəhayət ki, bəndlərdən su buraxacaqlar ki, qurumasın, neçə milyon insan oradan köçməsin. Hər halda nələrsə ola bilər. Yaxud da bir də gördün, sərəncam verdilər, düzdür, bunu yuxuda görərik adətən. Amma belə görəsən, insanların krediti yendirildi, silindi, nə bilim, su pulu, işıq pulu, qaz pulu sıfırlandı, nə bilim, belə bir şeylər də ola bilər, amma hər halda nələrsə olacaq. Gəlin dua eləyək ki, bu cümə, artıq cümə günündə bitib, sadəcə bu cümə günü paylaşıram deyə çalışdım. Və dua eləyək ki, bugün gözəl şeylər olsun dünyamız üçün, insanlarımız üçün. Və keçək proqnozlara görək, günün ümumi mənzərəsi necədir? Qoç bürcü. Ətrafınızda baş verən olaylar və insanlar əsəblərinizi tarıma çəkdiyi üçün ümumi işlərinizdə pasivlik yaradacaq. Soyudur adam belə şeylər bilirsiniz. Ovqatınızın aşağı düşməməsi üçün qeyri-adi hərəkətlərə yol verməyin. Təmkin göstərin, səbir göstərin. Belə məqamlarda səfərə çıxmaq ən yaxşı vasitədir. Buğa bürcü. Bu təqvimdə əsas enerjinizi fəaliyyət istiqamətinə həsr etməlisiniz. Çünki ulduzların düzümü əməkdaşlıq zəminində, eləcə də yeni işlərə başlamaqda uğurlarınızı artıracaq. Əksizlər bürcü. Qətiyyən dedikoduya alüdə olmayın. Əks təqdirdə baş ağrısına mübtəla olacaqsınız. Yaxşı olar ki, istənilən məsələdə qərarları özünüz verəsiniz. Yalnız bu halda uğurlarınız mümkündür. Xərçəng bürcü. Əgər orqanizminizdə mövcud olan nasazlığı aradan qaldırmaq istəyirsinizsə, otaq şəraitində az olun. İqlimin qaynarlığını nəzərə alıb, təbiət qoynunda, dostlar arasında olmağa çalışın. Amma ev şəraitində olmamaq o demək deyil ki, gün şüası altında əriyəsiz, zərbələrə məruz qalasın. Yəni, evdə oturub cansıxıcı, yeknəsə həyat yaşamayın, təbiət, sərinliyə çıxın. Şir bürcü.
Uğurlu perspektivden haber veren olaylar mümkündü. İştirakçısı olduğunuz sövdələşmelerden asılı olarak yaxın geleceği için şahsi işlerinizi maksimal derecede təmin edə bilirsiniz. Ne kadar ki bürcünüz başa çatmayıb, ayın 23'ü yetişmeyib, indiden o enerjili vaxtınızda, şanslı, güclü vaxtınızdan istifadə edin. Qız bürcü. Əgər sağlık durumunuz imkan verirsə, bugün nəzərdə tutduğunuz işlerin əksəriyyətini həyata keçirəcəksiniz. Sağlık durumunuz imkan verirsə. Axşamsa maraqlı məclislərdə iştirakınız gözlənilir. Əgər belə bir dəvət olarsa, qətiyyən yayınmayın. Tərəzi bürcü. Daxilinizdə cövlan edən narahatçılıq mələklə şeytan arasında qalmağınıza rəvac verə bilərim. Məcazi mənada deyirəm təbii ki. Odur ki, iradənizi toplayıb Tanrı yolunu tutun. Dinəzit hərəkətlərə qətiyyən yol verməyin. Əqrəb bürcü. Yaxşı bilirsiniz ki, sizi hövsələdən çıxaran amillər çoxdur. Bu fəsadlardan qurtulmaq istəyirsinizsə, gün ərzində ətraf aləmdən təcrid olunun. Axşamüstü sürprizlə rastlaşma ehtimalınız var. Oxatan bürcü. Yaxşı olar ki, rahatlığınızı maksimum tərzdə təmin edəsiniz. Qonaq getmək, ürəyinizə yaxın adamları evinizə dəvət etmək sizə xüsusi zövq verəcək. Amma biraz qənaətçil olmağa çalışın. Oğlaq bürcü. Çoxdandır ki, iş başınızı qatdığından ülvi hisslərdən uzaq düşmüşsünüz. Məhz bu səbəbdəndir ki, uğurlarınız nə qədər çox olsa da daxili narahatçılığınız azalmır. Biraz mətin olun. Dünya proseslərinin içində itib batmayın. Dünyanı ovcunuza sığışdırmağı bacarın. Su tökən bürcü. Hiss olunur ki, çoxdan bəri nəzərdə tutduğunuz hansısa planınız reallığa yaxınlaşır. Amma narahat, yəni buna görə narahat olmamalısınız, qətiyyatlı olmalısınız, irəli getməlisiniz. Ona görə də aktivlik lazımdır sizə, reallığı dərk edərək aktiv hərəkət eləmək. Deməli, nahardan sonra isə xüsusən də saat 3-dən sonra, gün orta 15:00-dan sonra göy qübbəsi daha bir həyatınızda, ən azı bu təqvimdə sizin üçün bir dönüş yaradacaq. Balıqlar bürcü. Prinsip etibarilə düşərli gün hesab etmək olar. Əlaxüsus da 12-16 arası, yəni saat 12-dən 4-ə qədər olan ərəfədə əlinizə geniş imkanlar düşəcək. Gün ərzində sədaqətli insanlarla rastlaşma ehtimalınız da böyükdür. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.